Salam olsun mətbəxsevər xanımlar hər birinizə. Bugün gördüyünüz, baxın, bu keksi hazırladım. Çox-çox asan da olan, ucuz başa gələn bir reseptdir. Bu keksi üçün yumurtadan, qatıqdan və mətbəxdə pesokdan, yağdan istifadə edib, bax, belə bir keks hazırladım. Bizə lazım gələcək əzər var. 4 dənə yumurta, ağlı, sarılı olmayacaq, yəni ayrı-ayrı olunacaq bunlar. Sarısını ayrı çalırsınız, ağını ayrı çalırsınız şəkər tozu ilə. Ayırdım 4 dənə yumurtanı ağından, sarısını qırağa qoyub, ağına şəkər tozu qatdım və mikserdə çaldım. Və sonra isə 1 stəkan əridilmiş yağ, qabartma tozu, vanil əlavə edirik, qatıq 1 stəkan. Şəkər tozu isə stəkan yarım bura əlavə etmişəm yumurtanın ağına. Onu hissə-hissə çaldıq və yumurtanın ağına qarışdırdıq. 2 stəkan un bura əlavə etmişik. Yaxşıca bunu qarışdırmaq lazımdır, keks gözəl alınsın. İndi isə keksimizi tavaya geçeyim. Mən görürsünüz ki, burada tavanı yağlamışam. Hazırdır. Bəh, bəh, bəh. Qəşəng də köpüb. Hazırlayan hər kəsə nuş olsun. Kanalımıza abunə olun və ilk videolarımı izləyən siz olun.